köçüblər. Ara köçdüyünü heç kəs bilmir. Tanış ol ata, bu oğlan Əhməddir. Mən sizi bu Əhmədin dağız göndərmişdim. Nə fərqi var? Əhməd Əhməddir də. Fərqi var. O mənim oğlumdur. Bəs sən? Mən də olaram oğlum. Hey, iki başlı danışma. Bir də ki, ay qov ol. Sən bizdən ötürü mətəl olma. Ged işinin dalınca. Yox, sizin işinizi qaydaya salmayınca heç yana gedən deyiləm. Bilirsiniz nə var? Bəlkə elə sizin oğlunuz bizim tikintini işləyir. Necə? Gedək ora.